yanağın kaldı senin. Dudaklarım baldı senin. Bülent Hanım, bu ne performa? Ben bu pulu elimde saklayan merem. Ben bunu senin başının üstünden sıkmalıyım. Ola bilmez. Möhteşemsiz. Heybədən çay gətmişəm də. Siz bir çay xorsuz onu bilirik də. Hələm-hələm nəsildə heç kimi heç kimi havayı bir şey gətirmir də. Deməli bunun altında nəsə var. Biz bura sənin yanına niyə gəlirik? İş istəməyə. Muhafizəsi işləyə biləcək? İşləyərəm laf, anozu da ağladaram. Anova ağladaram nədir? Bu nə danışıqda? Bunun maaş məsələsini nətər eləyə? İmkan varsa 4500 maaşdan başla. Mənim aylıq öz qazancım 4500 deyil. O Bentley'ni nəyə sürür? Narahat edir səni mənim belə sürməyə? Yox, prosto mən dağılayım, sən dağıla. O olmur. Yayımın baş sponsoru Berkti. Xüsusi sponsor Heybə. Sponsorlar Tut Restoranı və Azkor Cars. Kadrlar şöbəsi. Bazar günü saat 20-də Xəzərdə.